səyahət üçün müraciət etmişlər bəzən. Adətən 90% demək olar ki, hara gedəcəyini seçir. Sadəcə olaraq biz onlara otel seçməkdə kömək göstərə bilirik. Məsləhət görürük ki, hansı oteldən məsələyəsi yüksəldir, yüksəldir, olan məsləhət görürük. Adətən məsləhət görərdik, yəni münasib qiymətlərə olduğuna görə yaxın qonşu ölkələr, Gürcüstan, Türkiyə kimi ölkələrdir. Turistlərin ən az getdiyi ölkələrdən, yəni Azərbaycan vətəndaşlarından Asiya ölkələri, Hindistandır, Çindir və digər ölkələr var ki, adətən ora viza məsələsi biraz çətin olduğuna və qiymətlər biraz yüksək olduğuna görə az daha az seçimlər edirlər. Gedənlər də adətən içinə ticarət məqsədi ilə gedən şəxslərdir.